Bu filmdə Şərifə səninlə eyni yaşdadır. Onunla tanış olmaq istəyirsənmi? Dostlar, mənim adım Şərifədir. Məni Şərifə bacı olaraq tanıyırlar. Silah sursatları qorumaq üçün etdiyim mübarizə ilə tanınıram. İstiklal hərbinin qadın qəhrəmanlarından biriyəm. 1900-cü ildə Kastamonudan adan oldum. Kastamonu şəhəri o dövrdə memarlığı ilə bəzəkli, sevimli bir sahil şəhəri idi. Kəndimiz isə şırıl-şırıl axan çayların keçdiyi, nəhəng çuğundur sahələri ilə örtülü, sevimli bir kəndi idi. Çuğundur sezonu gəldiyində hamı birlikdə tarlalara qaçar, böyüklər işləyərkən biz də onları yamsılamağa çalışardıq. Dörd tərəfi qərbi qara dənizin sıx şabalıt, qayın, vələs və cökə meşələri ilə çevrili bu sevimli kənddə böyümək bir uşaq üçün elə dinci elə xoş idi ki, hər an qaçan uşaqların qəhqəhələrini eşidər, alma yığıb əkin şumlayan qadın və kişiləri görə bilərdiniz. Nənəmlə göbələk yığmağa meşəyə getməkdən ötürü ölərdim. Bizimlə birlikdə qonşu xalalar və onların uşaqları, nəvələr də gələrdi. Böyüklər göbələk yığarkən, biz kiçiklər qaçıb oynayardıq. Atam mərd bir adam idi, anam da fədakar. Yeri gələndə sərt bir Osmanlı qadını idi. Anam haqsızlığa əsla dayana bilməzdi. Mənə də həmişə həqiqətin, doğrunun yanında olmağım üçün öyüdlər verirdi. Canım bahasına olsa da həqiqətdən əl çəkmə deyərdi. O vaxtlar bu sözləri çox başa düşməzdim. Amma böyüdükcə nə demək istədiyini daha yaxşı başa düşdüm. Kənddə iki otaqlı bir evimiz var idi. Səhər tezdən oyanıb heyvanları yola salar, səhər yeməyimizi edərdik. Çıtırdayaraq yanan sobanın üstündə südümüzü qaynadardıq. Ev çörəyinin buxarında yağımızı, pendirimizi yeyərdik. Bismillah deyərək oturduğumuz süfrədən əlhəmdüllah deyərək qalxardıq. Səhər yeməyindən sonra ev işlərində anama kömək edərdim. Kəndin içindəki bulaqdan evə su daşıyardım. Sonra dostlarımla ip, gizlanqaç oynayardım. Axşamları isə cırcıramaların səsi altında atamdan hekayələr dinləyərdim. Vaxt bu şəkildə ötüb gedərkən artıq evlənmək yaşım gəlmişdi. Ailəmin icazəsi və öz istəyimi ilə evləndim. Ölkəmizdə müharibə başlamışdı. Kişilər cəbhələrdə döyüşürdü. Onlar döyüşərkən bizim oturmağımız düzgün deyildi. Körpəm yeni doğmuşdu, amma vətənim üçün bir şeylər etməli idim. Milli mübarizənin igid qadını Nənə Xatunun dediyi kimi, övlad anasız yaşayar, amma vətənsiz yaşaya bilməzdi. Vətən üçün elə vacib işlər görülürdü ki, bu ölkədə, məsələn, Kastamonuda yerləşən İnəbolu limanı, silah sursatların ölkəyə paylandığı bir mərkəz idi. Ölkənin silah-sursat ehtiyacı buradan təmin edilirdi. Həyati bir önəmə sahib olan bu arsenalı qorumaq üçün Kastamonu xalqı böyük fədakarlıqlar verirdi. Düşmən ordusu ölkəyə addım atmış, bizi təhdid edirdi. Bu təhdidi izləmək Anadolu qadınına yaraşmazdı. Qurtuluş savaşındakı mübarizənin qələbə ilə nəticələrinə ürəkdən inanırdım. Bu səbəblə əlimdən gələn hər şey edəcəyimə dair özümə söz verirdim. Çünki ölkəmiz düşmənə qalsa, dinimiz, namusumuz, şərəfimiz gedəcəkdi. Nə olursa olsun, öz müstəqilliyimizi elan etməli idik. Ölsək də bu uğurda ölməli, qalsaq da bu uğurda yaşamalı idik. 1921-ci ildə İnəbolu'dan aldığımız silah sursatı cəbhəyə çatdırmaq üçün qadın, kişi, gənc, yaşlı, hətta uşaq demədən çiyin-çiyinə yeriyirdik. Fəsillərdən qış idi, hava buz kimi idi. Qar dizdən idi, şaxta içimizə işləyir, sanki ürəyimiz donurdu. Qıcırtılı öküz arabası səsləri ilə kürə dağlarını aşmaq üçün var gücümüzlə dözməyə çalışırdıq. Dözməli idik. Bu silah sursata ordumuzun ehtiyacı var idi. Bir şəkildə bunu onlara çatdırmalı idik. Arabaya yüklədiyimiz silah sursatın içinə otlardan bir döşək düzəldib körpəmi orada gizlətdim. Üstünü də silahlarla örtdüm. Övladımı da qurtuluşumuz olan o silah sursatı da qorumaq üçün əlimdəkini, üstümdəkini onların üstünə sərdim. Silah sursatlar islanmamalı idi, çünki ordunun bunlara ehtiyacı var idi. Hələ 20 yaşlarımda idim. Kastamonu kazarmasına çox yaxınlaşmışdıq, lakin artıq taqətim qalmamışdı. Bir addıma daha atacaq halım yox idi. Körpəm üşüməsin və silah sursatlar da islanmasın deyə özümü onların üstünə sipər etdim. Dostlar, qorxmayın.
Səbredib düzgünlükdən ayrılmayasanız, qazanan siz olacaqsınız. Biz düşmənlə döyüşməsəydik, bugün yaşadığımız torpaqlar olmazdı. Biz hər şeyi sizə azad bir vətən buraxa bilmək üçün etdik. Sizdən tək istəyim, elm, incəsənət, idman ilə ölkəmizə dəyər qatmağınızdır. Özünüzü və keçmişinizi unutmayın. Bir-birinizi, vətəninizi, dünyadakı hər kəsi və bütün canlıları sevin. Sevdikcə dünya gözəlləşir. Kastamonu yolunuz düşərsə, Şərifə bacıya baş çəkməyi unutmayın. Körpənin ağlama səsini izləyən Mehmetcik, Şərifə bacının silah sursatının üstündə sipər olmuş halda tapdı. Donmuşdu. Bu həyatda inandığı şey uğruna mübarizə etmiş olmağın qüruru ilə bu dünyadan köçdü Şərifə bacı. Sonda cəbhəyə çatıb çatmamaq Allahın təqdiri idi. Onun özünə borc bildiyi bu vəzifə o yolda əzimlə yerimə qeydi. O çata bilməsə də silah sursatlar cəbhəyə çatmışdı.